Mən Musayev Murad Rızaoğlu, Mingəçevir şəhər sakiniyəm. Mənim şikayətim ondan ibarətdir ki, Mingəçevir şəhərində, Kürs sahilində, Nigar Rəfibəyli küçəsində. Fövqəladə Hallar Nazirliyinin rəsmi YouTube kanalında da yayımladığı bir videoda bildirdi ki, Mingəçevir şəhərində Kürs sahilində fəaliyyət göstərən liman, kiçik həcmli qayıqların yanalması üçün inşa edilmiş liman ləğv edilsin, insanların təhlükəsizliyi üçün falan filan, belə bir şey. Liman rəsmi qaydada ləğv edildi, amma liman sökülmədi, liman olduğu kimi yerində qalıb, yenə də katerlər orada hərəkət edirlər, yenə də Mingəçevir şəhər icra hakimiyyətini, yəni dövlət tərəfindən Kür sahilində inşa edilmiş məhəccərlər dağıdılıb, dövlət əmlakına, dövlətin belə deyək, avadanlıqlarına dövlətin pul qoyub inşa etdiyi məhəccərlər orada kater işlədən şəxslər tərəfindən kəsilib, dağıdılıb, pis vəziyyətə salınıbdır. Sonra su polisindən mənim şikayətimdir ki, Mingəçevir şəhərində təzə yenicənə təyin edilmiş su polisinin rəisi şəhərə gələn kimi əvvəlki polis rəisinin etdiyi səhvləri güya ki, dırnaq arasında düzəldib, Kür çayının ortasında, şəhərdə Kür çayının ortasında fəaliyyət göstərən Çayka adlı kafe, restoran gəmini qırağa çəkdi, fəaliyyətini dayandırdı. Bir müddət sonra yenə köhnə hamam, köhnə tas. Yəni, Kürün ortasında qayıqlar yüksək sürətlə hərəkət edir, qayıqların üstündə səs yüksəldicilər, miqalqalar, sayrışan işıqlar, yəni ki, nə qayda pozuntular var, hamısı Mingəçevir şəhərində, qayıqdan istifadə edənlər, qayıqı işlədənlər hamısı edirlər. Hətta orada o hala çatıbdır ki, orada qayıqı işlədənlər pulu ver, otur qayıqa özün sür. Yəni, heç bir təhsilin, heç bir praktikan, heç niyə ehtiyac yoxdur da. Yəni, ürəyin istəyən kimi ged orada öz başnalıq elə. Siz müraciət eləmişdiniz mi Mingəçevir şəhər icra başçısına? Mingəçevir şəhər icra başçısına şəxsən müraciət eləməmişəm. Amma yəni ki, sosial şəbəkələr vasitəsilə, Daxili İşlər Nazirinə təqiq eləmişəm, Mingəçevir şəhər icra hakimiyyətinə təqiq eləmişəm. Yəni, qoşmuşam sonra və bildirmişəm ki, bu barədə tədbir görülsün. Heç bir tədbir görülməyibdir. Sizdən artıq tərzdə xahiş edirəm, bax, ölkə başçısından, Daxili İşlər Naziri Vilayət Eyvazovdan xahiş edirəm ki, Mingəçevir şəhər icra hakimiyyətinin başçısı İlham İsmayılov cənablarına, digər hüquq mühafizə orqanlarının əməkdaşlarına göstəriş, tapşırıq verilsin. Bu Mingəçevir şəhərində olan bu gəmi ilə, katerlə bağlı, bu kiçik həcmli qayıqlarla bağlı olan özbaşınalıq aradan götürülsün.